Sentyabrın 16-sından Bakı və Abşeron yarımadasında fəaliyyət göstərən uşaq evləri fiziki qüsurlu uşaqlar üçün təhsil müəssisələrində kalori, vitamin, uşaq qidası və uşaqların yaşı üçün bütün xüsusiyyətlər nəzərə alınaraq tərtib olunan mərkəzləşdirilmiş qidalama praktikası tətbiq olunacaq. Təhsil Naziri Mikayıl Cabbarov hesab edir ki, bununla da məsələnin bir dəfəlik həllinə nail olunacaq. Əlbəttə mərhələdə bu təcrübənin uğurlu olduğu təqdirdə və biz inanırıq ki, bu təcrübə uğurlu olacaqdır. Yerli Azərbaycan Respublikasının digər ərazilərində də eyni praktikanın tətbiqini biz tövsiyə edəcəyik. Bu məsələ ilə məşğul olan müvafiq qurumlara. Təhsil Naziri bildirib ki, orta məktəblərdə təhsil alan şagirdlərin sağlamlığının daha yaxşı təmin olunması üçün Nazirlər Kabineti şagirdlərin qidalanması ilə bağlı müvafiq qərar qəbul edib. Bu qərar məktəb daxili yaşı obyektlərinin fəaliyyətini tənzimləyir və təhsilin infrastrukturunda müəyyən dəyişikliklərin aparılmasını tələb edir. Bu prosesdə müəyyən çətinliklər olsa da, indi standartlaşdırma, metrologiya və patent üzrə Dövlət Komitəsi ilə məsləhətləşmələr aparılır. Bu məsələ üzərində ciddi nəzarət həyata keçiriləcək. Mikayıl Cabbarov yeni tədris ilinə hazırlıqdan da danışıb. Yay tətil ərzində təkcə Bakının 164 məktəbində təmir işləri həyata keçirilib. Demək olar ki, bu Bakının məktəblərinin yarısıdır, 50%-dir. Bundan əlavə olaraq, hər il olduğu kimi ənənəvi olaraq 4 milyondan artıq yeni dərsliklər çap olunubdur. Onların məktəblərə Azərbaycan Respublikasının ərazisində, o cümlədən Naxçıvan Muxtar Respublikasına paylanılması prosesi artıq baş verir. Onu da deyək ki, orta məktəblər üçün sinif jurnalları 1-ci, 4-cü siniflər üçün 33 min, 5-ci, 11-ci siniflər üçün isə 48 min nüsxə çap olunub. Mikayıl Cabbarov əlavə edib ki, peşə məktəblərində təhsilin keyfiyyətinin artırılması məqsədilə Respublikanın 5 peşə məktəbində müasir Azərbaycan peşəkarı layihəsinə start verilib. Bu layihə peşə məktəblərində təhsil alan peşəkarların, sənətkarların mümkün qədər yüksək səviyyədə dünyada ən yaxşı təcrübəyə uyğun olaraq yetişdirilməsinə xidmət edəcək. Təhsil Naziri Bakı Şəhəri təhsil işçilərinin keçirdiyi ənənəvi sentyabr konfransında da iştirak edib. Bakı Şəhəri üzrə təhsil idarəsinin müdir əvəzi Məhəmməd Bayramov deyib ki, orta məktəblərdə davamiyyətin pozulmasının birinci səbəbi qəbul imtahanlarının ağır olmasıdır. Qəbul imtahanının ağır olması şagirdi məktəbdən uzaqlaşdırır. Bu imtahanlarda nailiyyət əldə etmək üçün hətta orta məktəblərdən ayrılan şagirdlər də var. Bu məsələ müəllimi də repetitorluğa sövq edir. Yuxarı sinif şagirdləri o qədər yükləniblər ki, hansısa yükü öz çiyinlərinə atmaq məcburiyyətindədirlər. Valideynlərin məsləhəti ilə onlar məktəbə gəlmirlər. Yuxarı siniflərdə təhsil alan şagirdlər hər şeydən təcrid olunub. Yeniyetmələrin harmonik inkişafı da dayanıb. Sitat Məhəmməd Bayramovdandır. Konfransda orta məktəb direktorlarının, valideynlərin təklifləri nəzərdən keçirilib. Nərmin Əhmədli, Elvin Hacıəliyev, Yurd Xəbər.